sakinləri bu suyumuz problemlərlə bağlı cənab prezidenti və aşağı təşkilatları bir daha diqqətinə çatdırmaq istəyir ki, bizim bu yuxarıda olan evlərdən kanalizasiya faktidir və o kanalizasiya stadiona, qəsəbənin bir dənə stadiona var, ona dolur və oradan da dökülür yola və burada da gündə yüzlərlə uşaq məktəbə, baxçaya virus daşıyıcıları var. Həmçinin bizim yam yaşıldı var, keçmək olmadı. Kanadəsən, toksidi yamcağı küçələrdir. Həmçinin uşaqlar da söndürdü, iki palçığa baxdı. Həmçinin qəsəbəmizdə 5 dənə dayanacaq olub. Həmin o dayanacaqların biri qalıb və 4-ün yerli bələdiyyə və icra hakimiyyəti satılıb. Bəli, indi qız, gəlin, qadın, hamısı dayanırlar, bu tökülürlər yollara. İndi bəzən adamlar da gəlir, onları göz qaşı edir. Əcələt çəkir, təcalət çəkir. Bir astanakda yox, hansələr olur. Və bütün demək olar ki, bu binamız 8-ci binadır, bunun altında zirzəmi, suyun içində bütün ağcaqanad, qış, yay. Yəni, bura cəmi 700-800 manat pul lazımdır. Bunu nə Azərsu ayırır, nə yerli icra hakimiyyəti. Yəni, heç bir de bu bizim problemlərimizə maraqlanmıyor. 2 gündən bir gətirib bir motoru qoyurlar ola, onun su çəkirlər. Cəmatın benzin alır, nə bilir, deyir. Və bu 700-800 manatın həm böyük pul olub ki, bunlar bu binanın 128 dənə ailə yaşıdır. Burada bu ailənin yəni, taliyyə bunları maraqlandır. Sözü var. Hamısını bıraxdılar, tikdilər 4.000-ə, 5.000-ə, 10.000-ə. İndi də qardaş, bütün o da bu birinci kanalizasiya sistemi olmalıydı. Sonra bu işlər gedməlidir. Bax, indi yüzlərlə bu məktəbdə oxuyan uşaqlar bu ayağında o virusu daşıyır o tərəfə, bu tərəfə. Bunlar da elə oturublar yalandan, ora məktub yollamışıq, bura məktub yollamışıq və boş-boş. Və budur, milləti elə günə qoyublar ki, bir haqq sözünü də deyəndə hamı üzünü döndərir ki, görməsinlər ki, bu belə. Və bu 274 nömrəli məktəbdir. Bu da 300 neçədir? 320. Hə, 320 nömrəli məktəbdir. Bu bizdən sonra tikilir. Məktəb olmasın, əhali gəlir, hamısı buradan gedir. Bəli, bəli. Bütün əhali qardaş buradan işləyir. Bunlar da ki, bax, görürsən burada 40 min, 50 min adamın yaşadığı bir yerdə bu insanlar heç bir şey fikirləşmir. Görürsən, hamısı yalandan cənab prezidenti görəndə başlayırlar bəy tərifinə. Biz, yəni, belə elədiyi cəmaat belə elədiyiz. Hamısı anlatır, cəmaatı zülm edirlər. Gələcəyin əsgərləri, gələcəyin gəlinləri, gəlin köçəklər, bunlar xəstə böyüyür də qardaşlar. Baba belə. Məsələ aydındır. Məsələ burada bir... Baba bu köhnə motor, bir dənə baba bu köhnə motor var. Bu boyda yüz minlərlə buradan pul yığıblar cəmaatdan. Evləri tikəndə. Bunların qardaş, bir dənə texnikası bu motordur.